Qubada ulu öndərin xatirəsinə həsr olunan tədbirlərdən biri də Azərbaycan Respublikasının Prezidenti yanında vətəndaşlara xidmət və sosial innovasiyalar üzrə Dövlət Agentliyinin təşkilatçılığı ilə keçirilib. Anım günü münasibəti ilə keçirilən mərasimdə Quba rayon icra hakimiyyətinin başçısı Ziyəddin Əliyev, ulu öndər Heydər Əliyevin həyat və dövlətçilik fəaliyyəti, onun zəngin siyasi irsi və təcrübəsi barədə danışıb. Dünya miqyasında müstəqil Azərbaycandan söz düşəndə vurğulanır ki, müstəqil Azərbaycan Heydər Əliyevin doğma xalqına ən böyük töhfəsi və əmanətidir, onun şah əsəridir. Qədirbilən xalqımız bu tarixi şəxsiyyətin, öz xilaskar oğlunun ölməz xatirəsini böyük minnətdarlıq hissi ilə anır. Ümumilli liderimizin anım gününə həsr olunmuş tədbirlər davam etdirilir. Ötən gün biz Bəşir Səfəroğlu adına rayon mədəniyyət mərkəzində sizinlə toplaşaraq xalqımızın ümumilli lideri Heydər Əliyevin vəfatından 15-ci il dönümü ilə əlaqədar bu dahi şəxsiyyətin əziz xatirəsini yad etdik. Sonra Lider televiziyası tərəfindən hazırlanan Unudulmaz sənədli filmi nümayiş olunub. Doğrusu karmaşık sağlık sorunları, hem de kendi sağlık sorunlarıyla ilgili onunla konuştuğum zamanlarda konuşmam bitene kadar hiç kesmeden dinlerdi. Ondan sonra benim söylediklerimin o kadar güzel bir özetini yapardı ki belli ki çok iyi anlamış ve ondan sonra kısa, özlü birkaç soru sorardı. O sorularda gerçekten meselenin özüne yönelik mutlaka sorulması gereken ve cevabına göre karar verilmesi gereken sorulardı. Jurnalist, filologiya üzrə fəlsəfə doktoru Elnur Niftəliyevin ideya və ssenari müəllifi olduğu filmdə Heydər Əliyevin ömrünün Cleveland səhifəsi əks etdirilib. Qiymətli və nadir arxiv kadrlardan da istifadə edilən ekran əsərində ümumilli liderin həkimləri ilə xüsusi müsahibələr və digər məqamlar yer alıb. Hər şeyi bildiyini söyləməzdi, amma bir süre sonra anlardınız ki, sizin daha önce bir sohbet sırasında konuştuğunuz şeyler hakkında çok derin bilgisi var. Kimseyi kolay kolay başkasının yanında mahcup etmezdi. Bazen bir kaşını kaldırması zaten etrafındakilerin anlamasına yeterdi.